Məsələn, bir yaltaq bir şəxs prezident təqaüd alır 1700 manat. Bir ay amitirmiş qarz alır 500 manat. Yəni bu məmləkətdə əzəyən bir hissəsini torpaq vətən uğrunda qoymaqdan yaltaqlıq eləmək 5 dəfə qiymətli sayılır. Qazilərə, şəhid ailələrinə olan münasibət və qazilərin özünü yandırması insanlarda qıcıq yaradır. Bu fikirləri Kanal 13-ə müsahibəsi zamanı Azadlıq Partiyasının sədri Əhməd Oruç bildirib. Ölkədə müharibə iştirakçısına 80 manat təqaüd verilir. Yaltaqlıq edən bir şəxsə isə 1700 manat prezident təqaüdü verirlər. Ölkədə yaltaqlar vətən yolunda sağlamlığını itirənlərdən 5 dəfə artıq qiymətləndirilir deyə o əlavə edib. Ümumiyyətlə, Azərbaycanlar siyasi proseslərə aktiv müdaxilə eləmək, öz haqqları onda kollektiv şəkildə düşünülmüş, mübarizə aparmaq, yanğısı olmayan bir millətdir. İnsanlar fərdi şey var, fikir verin deyə Azərbaycanlar. Ən, insanlarda belə vücud doğrusu məsələlər nədir? Qazi ailələrinə, şəhid ailələrinə münasibət, qazilərin özünü yandırılması, şəhid ailələrinə verilən müavinətin. Məsələn, Ermənistanda Azərbaycandan 3 dəfə, 4 dəfə şəhid ailəsinə müavinət verir, artıq verir. Məsəl üçün, Ukraynada şəhid ailəsinə Azərbaycandan 70 dəfə artıq müavinət verir. Azərbaycanda olan 1 milyon manat faktiki bir ölçü öyrəndə haradasa 7 milyon dolar verir. Ancaq... Çox sözü məbləğdir. Sözü məbləğ, bilir. Ondan başqa qazilərə verilən pullar. Məsələn, müharibədə iştirak edən adamlara verilən 80 manat. 80 manat deməli nədir ki? 50 dollar da təqribən 50-60 dollar. Nədir alsaq ki, bax, məsələn, onların laf təqayyətlərini götürür. 300-400 manat, 500 manat olsun. Məsələn, bir yaltaq bir şəxs prezident təqayyət alır 1700 manat. Bir ay amitirmiş qarz alır 500 manat. Yəni, bu məmləkətdə əzəyən bir hissəsini torpaq vətən uğrunda qoymaqdan yaltaqlıq eləmək 5 dəfə qiymətli sayılır. Məsəl üçün, saxta yolundan parlament təmsil olunmuş bir deputat 7000 manat maaş alır. Və yaxud eləcə tutaq ki, bugün indi əmək haqları artırıb ayrar nazirliklərdə, məsələn, səhər gəlib axşama kimi kompüter qabağında ayrışanı tutaq ki, 1500-2000 manat maaş alır. Ancaq müəllim hansı ki, tutaq ki, uşaqlar hazır deyir, köpək uşaqlar sərbəşirini çalışır, bu 300-400 daha 500 manat maaş alır. Və digər sahələri mən demirəm, kamunal təsərrüfat işçilərini, poçt işçilərini isə, oraya məhkəmizə ümumiyyətcə gülüc gülüldür, tip sahəsində. Yəni, belə bir vəziyyətdə bu cür hakimiyyət hansı şəkildə cəmiyyətin o araşdırmaçı jurnalistlərinə qarşı çox böyük baskısı var, təpkisi var. İnsanları zorla susururlar, əl alırlar, sındırırlar. Belə bir vəziyyətdə Azərbaycan cəmiyyətində açıq insanlar öz qılafına çəkilməyə daha çox üstünlük verirlər. Nəinki öz haqları yuxuları uğrunda, bütün cəmiyyət uğrunda, hətta önünə gedənlərə belə dəstək verilməyir.